Bakının Nərimanov metro stansiyasında qatardan düşüb stansiyanı tərk edərkən özünü pis hiss edən və dünyasını dəyişən şəxs müğənni Çinarə Mələkzadənin atası olub. Referans az xəbər verir ki, sənətçinin anası Kifayət xanım baş verən hadisənin təfərrüatları barədə Günəson İctimai Sosial Verilişinin canlı efirində danışıb. Mərhumun xanımı müğənni qızının hazırda işləri ilə bağlı Türkiyədə olduğunu, sabah Bakıya geri qayıdacağını açıqlayıb. Həyat yoldaşımın metroda halı pisləşib, infarkt keçirib. Mənə zəng edib, polis söylədi ki, bəs Məlik müəllimin halı pisdir. Həmin vaxt şəhidlərlə bağlı tədbirdə idim. Amma onun öldüyünü mənə söyləmədilər. Qismət, işləri ilə bağlı qızım Türkiyədədir. Bu xəbəri Çinarəyə onun prodüseri çatdırıb. O sabah Türkiyədən Bakıya gələcək.